Salam, sabahınız xeyir. Bugün informasiya proqramının saat 9 olan buraxılışını izlərsiniz. Studiyada Alim Hüseynovadır. Gəncə Dövlət Universitetində işğala, terrora və əsassız iddialara qarşı beynəlxalq forumun 3-cü toplantısı keçirilib. Forumda Azərbaycan, Türkiyə, İran, Gürcüstan, Rusiyadan qeyri-hökumət təşkilatları iştirak edib. Forumun müzakirəsinə çıxarılan məsələlər çərçivəsində Azərbaycanın işğalçı Ermənistana qarşı azadlıq müharibəsi aparmaq haqqının beynəlxalq birlik tərəfindən tanınması, Dağlıq Qarabağ münaqişəsində dair danışıqlar formatının dəyişdirilməsi, Türkiyəyə qarşı beynəlxalq güclərin təzyiq və təhdidləri, regional münaqişənin həllinə mane olan amillər, o cümlədən Rusiyanın mənfi rolu, Mesamar atom elektrik stansiyası bağlanması tələblərinə xüsusi diqqət yetirilir. Məqsədimiz ondan ibarətdir ki, biz nə yücümüz nəyə çatırsa, o işləri görməliyik və dövlətlərin, dövlət rəhbərlərinin apardıqları işə öz dəstəyimizi verməliyik, öz payımızı verməliyik. Bunun üçün də biz bu ölkələrin daxil olduğu ərazidə QHT-lərin bir əlaqələndirmə şəbəkəsini yaradırıq. Bölgələrdə insan hüquq və azadlıqlarının tətbiqi və təbliği vəziyyətinin monitoringi Balakəndəki ictimai dinləmələrin əsasını təşkil edib. Ombudsman Elmira Süleymanovanın iştirakı ilə məhkəmə qərarlarının icrası sahəsində çətinliklərdən, əhali narahat edən əsas məsələlərdən danışılıb. İnsan hüquq və azadlıqlarının müdafiəsinin dövlətin qarşısında duran ən mühüm vəzifələrdən biri olduğuna diqqət çəkilib. İnsan hüquqları üzrə müvəkkilə edilən müraciətlərin yerində araşdırılıb həll edilməsi də təmin edilib. İnsan hüquqları ona görə pozulur ki, o qanunla tam tarazlaşmışdır və həyata keçirməlidir. Amma hansısa bir məmur tərəfindən, hansısa bir icraçı tərəfindən lazımı qədər vaxtında buna reaksiya verməlidir. İnsanların hüquqları pozulur və onlar praktiki olaraq bilmirlər ki, konkret bir hüquq pozulanda kimə müraciət etsinlər. Sıradakı xəbərimiz turistlərin ürəyincə olacaq. Belə ki, Bakı-Şamaxı avtomobil yolunun yenidən qurulması davam edir. Yol 2 hərəkət zolağından 4 hərəkət zolağına genişləndiriləcək. Həmçinin Ceyran keçmək çayı üzərində 2 körpü tikilir. Zaruri yerlərdə işıqlandırma sisteminin qurulması, yolun xətlənməsi və nişanlanması işləri də aparılacaq. Piyadaların hərəkətini rahatlaşdırmaq üçün 6 yerüstü piyada keçidinin də inşası da planlaşdırılır. Qaxda 1950-60-cı illərdə yaradılan su təhsilatı yenilənir. 2011-ci ilin sonunda başlanan yenidən qurma işlərinin böyük bir hissəsi artıq geridə qalıb. Kütə və prospektlər boyu texnikalar vasitəsilə xəndəklər qazılır. Köhnə borular çıxarılaraq yeniləri ilə əvəzlənir. Dağ çaylarından götürülən təmiz su yeni tikilmiş anbarlarda toplanır. Şəhər və kəndlərə ötürülür. 2016-cı il üçün planlaşdırılmış 13 kilometrlik xətt üzrə işlərin 45% tamamlanıb. Aydın Məmmədov, İsmail Dağıstanlı. Üzeyir Hacıbəy və Səmərovunun küçələrində 11 km su xətti, 6 km kanalizasiya xəttinin yenidən qurulması planlaşdırılmışdır. Bütün işlər ay-bay bölmüş plana uyğun rentabel şəkildə aparılır. İşin gedişatında təhlükəsizlik tədbirlərinə, səliqə səmanına böyük diqqət yetirilir. Lənkərəndə isə bəzi sakinlər ümumi su borularının nasaz vəziyyətdə olmasından narahatdır. Şəhərin Mirzə Ələkbər Sabir küçəsinin sakini Bacıxanın Babayevanın evindəki su xətti çəkildiyi gündən bəri problemlidir. Lənkəran su kanal dərəsindən bildirilib ki, əgər sayğaca qədər kranda, boruda hər hansı problem olarsa, o müəssisənin öhdəliyindədir və bərpa olunar. Sayğacdan sonra xəttə hər hansı nasazlıq yaranarsa, artıq onu ev yiyəsi özü təmin etməlidir. Baxıblar, deyir ki, bizlikdir, siz özünüz kranda alın. Baxanda bu sayğacın özünə aiddir axı bu. Evimə çəkmirlər ki, mən deyim, evim üçün mən çəkir, araba krant qoyursun, nə bilim, araba turba alsın, onu demirəm axı. Bu sayğacı qoyulan gündə bu axıntı var. Şimal regionunda bir zamanlar toylar aşıqsız keçməzdi. İndi isə regiondakı aşıqlar barmaqla sayılacaq qədər azdır. Hazırda isə bu sənət ölkənin Cədəbəy, Qazax, Tovuz və Şamax rayonlarında yaşadılmaqdadır. Bundan sonra Şimal regionunda da aşıq sənəti yaşadılacaq. Belə ki, rayonda 3 ay öncə aşıq dərnəyi fəaliyyətə başlayıb. Hazırda dərnəyin 4 şagirdi var. Yeni yaradılmasına baxmayaraq Şimal regionunun digər rayonlarından da aşıq sənətini öyrənmək istəyənlər dərnəyə müraciət edir. Mən televizora baxarkən orada aşıqlar görürdüm. Mən aşıqları görəndə televizorun yanından ayrılmırdım. İstərdim ki, mən istəyəcəndə də belə bir dərnək açım. Yəni, istedadlı uşaqlarımız çoxdur. İstəyərdik ki, onları üzə çıxarda. Həm bizim zonada da, şimal zonasında istəyərim ki, aşıq dərnəyi yəni ki, fəaliyyət göstərsin. Bəli, biz şakrat istənilən sahə nöqtəsindən gəlməyi bacarırıq. Akşin gözəl saz ifa edir. Mən xəbərlərə bələdçilik etdim və daha neçə həm yaşıtlarımız da başqa işlərin nöqtəsindən layiqincə gəlirlər. Ümid edirəm mənim təqdimatımda xəbərləri izləmək xoş idi. Gələn il görüşənə dək.